Rusiya-Ukrayna cəbhəsində vəziyyət gərgin olaraq qalır. Rusiyanın Kursk vilayətinin Kulbaki kəndinin Ukrayna tərəfindən atəşə tutulması nəticəsində mərmilərdən biri yaşayış evinə düşüb və bir qadın həlak olub. Onun həyat yoldaşı isə ağır yaralı halda xəstəxanaya yerləşdirilib. Ukrayna kütləvi informasiya vasitələrinin məlumatına görə Donetsk vilayətinin ruslar tərəfindən atəşə tutulması nəticəsində bir nəfər həlak olub, bir neçə nəfər yaralanıb. Rusiya qüvvələrinin cənub qruplaşması Donetsk üzərində Ukrayna tərəfindən buraxılan 49 pilotsuz uçuş aparatının, 3 reaktiv mərminin və 1 idarə olunan aviasiya bombasının zərəsizləşdirildiyini bildirib. Kupiansk, Avdeyevka və Donetsk istiqamətində Ukraynalıların hücumlarının qarşısı alınıb və onlara məxsus MiG-29 təyyarəsi vurulub. Cənub qruplaşmasının mətbuat mərkəzində verilən məlumata görə, Ukrayna bu istiqamətdə gedən döyüşlərdə 300-dən çox əskərini və çoxlu sayda hərbi texnikasını itirib. Rusiyanın Belqrad vilayəti üzərində də 4 dron zərərsizləşdirilib.